Hər vaxtınız xeyir olsun, hörmətlə dəyərli izləyicilərimiz. Astv xəbər izləyirsiz, studiyada Samira Mustafayevadır. Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməyə davam edir. Cənubi Afrika Respublikasının prezidenti Matamela Seril Ramafoza dövlətimizin başçısını yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Qarabağdan hansı addımı attıqsa, qarşımıza böyük qlobal ittifak çıxdı. Bu barədə Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Bursa'da mitingdə çıxışı zamanı bildirib. Qeyd edib ki, bəzi qərb yönümlü qüvvələr Türkiyənin və bölgənin sabitliyini pozmaq üçün illərdir hər bir təxribata əl atıb. Son dövrdə Qazzədə yaşananların bundan bir farkı var mı? Yox. Qazzədə oluk oluk akan Müslüman kanı karşısında kör, sağır kesilenler yarın bizim başımıza benzer bir felaket gelse emin olun aynısını yapacaklar. Aslında biz bunu yaşadık. Rusya ile aramızın açıldığı, terör örgütlerinin sınırlarımıza dayandığı bir dönemde batılı ülkeler güney şehirlerimizdeki hava savunma sistemlerini alıp götürmüşler. Hamdolsun. O dönemdeki sıkıntıların üstesinden gelmeyi kendi gücümüzle, imkanımızla, mücadelemizle başardık. Suriye'de, Libya'da, Akdeniz'de, Karadeniz'de, Karabağ'da hangi adımı attıysak karşımızda büyük bir küresel ittifak bulduk. Avropa İttifaqı, Amerika Birleşmiş Ştatları və Ermənistan arasında yüksək səviyyəli görüş Rusiyada narahatlıq doğurur. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bildirib. O, aprelin 5-də gözlənilən Avropa İttifaqı, Amerika Birleşmiş Ştatları, Ermənistan üçlüyünün görüşü ilə bağlı Telegram səhifəsində paylaşımında qeyd edir ki, Birleşmiş Ştatlar və Avropa İttifaqı tərəfdaş ölkələri Rusiyaya qarşı yönəldir. Zaxarova bu cür görüşlərin Azərbaycanla Ermənistan arasında sülhün əldə edilməsinə xidmət etmədiyini də yazır. Bildirib ki, Qərbin son dərəcə dağıdıcı yanaşma ilə Cənubi Qafqaza yerləşmək istəyi regionun əksər ölkələrində birmənalı qarşılanmır. Stat. Rəsmi İrəvanın söhbətin nədən getdiyini anlamaması böyük sualdır. Axı Ermənistanı bütün dünyanın gözü qarşısında Qərbin fövqəladə dərəcədə təhlükəli planlarının reallaşması üçün alətə çevirirlər. Halbuki bu, erməni xalqının köklü maraqları ilə tamamilə ziddiyyət təşkil edir. Statın sonu. Və beləliklə, artıq digər region ölkələri İran və Türkiyədə aprelin 5-də başlayacaq görüşə faktiki olaraq yeni hərbi pakta münasibətlərini bildirməlidirlər. Elə Gürcüstan özü də. Avropaya inteqrasiya yolunu tutsa da, Qərbin regiona təhlükəli müdaxiləsi onun üçün də ciddi fəsadlar vəd etdiyinə görə elə o da bu müdaxiləyə öz münasibətini ortaya qoymalıdır. Ermənistanda qondarma mühacir Dağlıq Qarabağ hökumətinin İrəvanda fəaliyyət göstərməsi ilə bağlı bəyanatlar milli təhlükəsizliyə təhdiddir və rəsmi İrəvan belə strukturu tanımır. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan Nazirlər Kabinetinin iclasında deyib. Amma Nikolun bu dedikləri atdığı addımları ilə üst-üstə düşmür. Çünki Ermənistan hakimiyyəti separatçı rejimin fəaliyyətinə hələ də şərait yaradır. Ermənistan hökuməti qondarma qurumu tanımadığını desə də, onun faktiki olaraq ölkədə fəaliyyət göstərməsinə göz yumur. Qondarma prezident yerli və xarici siyasətçilərlə görüşlər keçirir, bəyanatlar verir. Amma Nikol Paşinyan bugün Nazirlər Kabinetinin iclasında deyir ki, Ermənistanda Ermənistan Respublikası hökumətindən başqa heç bir hökumət ola bilməz. Ermənistanda kimsə özünü hökumət kimi tanıdırsa, bu, milli təhlükəsizlik məsələsidir. Bu mövqey təkcə sözdə deyil, həm də əməldə ifadə olunmalıdır. 30 ildir Qarabağda separatçıları kim silahlandırıb? Bəs Ermənistanda istehsal olunduğu qeyd edilən minalar, hətta 44 günlük müharibədən sonra ora necə gəlib? Suallar çoxdur. Başnazir fikir yayındırmağa çalışsa da, əslində bu sualların cavabı aydındır. Əgər Nikol Paşinyan dediklərində səmimidirsə, onda ölkəsindən separatçıların, revanşistlərin yenidən baş qaldırmasına imkan verməməlidir. Əks təqdirdə onun dedikləri mənasız söz yığınından başqa bir şey olmayacaq.
Antiqa Fərəcova, ASTV Xəbər. Qazax rayonunun erməni işğalında olan kəndlərinin Azərbaycana məxsusluğu hələ illər əvvəl. SSR-nin o vaxtki 104-cü paraşüt desant diviziyasının baş leytinantı Oleq Çetinovun ümidlərin puç olduğu sərhəd başlıqlı yazısında da qeyd edilib. 1990-cı ilin may ayında dövrü mətbuatda dərc edilən məqalədə ermənilərin Qazaxın sərhəd boyu kəndlərində azərbaycanlı əhaliyə qarşı törətdiyi vəhşiliklərdən bəhs edilib. Çetinov həmin kəndlərdə yandırılan, xarabalığa çevrilən evlərdən yazıb. O çox sayılı müharibələrdə iştirak eləyib, amma yalnız ermənilərin belə bir vəhşiliyi törətdiyini vurğuluyor və diqqətə çatdırıb ki, bu hadisə Xatın, Oradur, Lidice faciələrini xatırladır. Lakin Azərbaycan kəndlərindəki baş verən hadisələr müqayisə olunmayacaq dərəcədə böyük miqyası əhatə eləyir. Yeni Kaledoniyada Fransa müstəmləkəçiliyinə qarşı növbəti etiraz aksiyası keçirilib. Paytaxt Numea şəhərindəki etiraz aksiyasına minlərlə insan qatılıb. İştirakçılar Fransanın müstəmləkəçilik siyasətinə qarşı şüarlar səsləndiriblər və müstəqillik tələb ediblər. Aksiyada Yeni Kaledoniyanın birinci şəxsi başnazir Luis Mapu da iştirak edib. Aksiyada bu dəfə də Azərbaycan bayrağı BMT və Yeni Kaledoniya bayraqları ilə bərabər qaldırılıb. Azərbaycana hər zaman onların yanında və neokolonializmə mübarizədə dəstək olduğuna görə minnətdarlığını ifadə edən aksiya iştirakçıları üç rəngli bayrağımızı ön cərgədə daşıyıblar və təbii ki, tribunaya sancıblar. Hətta bəzi aksiya iştirakçılarının əynindəki köynəklərin üzərində də Azərbaycan və Kanak bayraqları olub. Fransanın digər müstəmləkəsi Korsikaya gəldikdə isə parlament adanın muxtariyyatına dair qanun layihəsini qəbul edib. 6 maddədən ibarət sənəd 3 hissəyə bölünərək səs verməyə çıxarılıb. Qanunun birinci maddəsinə görə Korsikanın Fransa hüdudları daxilində muxtariyyatı tanınır. İcmanın tarixi, lingvistik və mədəni xüsusiyyətləri nəzərə alınır. 63 deputatdan 62-si məsələ bu maddənin lehinə səs verib, digər maddələr normativ hüquqlara, sığorta və digər məsələlərə həsr və bu maddələr də səs çoxluğu ilə qəbul edilib. Lakin müstəqillik tərəfdarı Nasioni partiyası qanun layihəsinin əleyhinə çıxıb. Partiyanın Korsika parlamentindəki yeganə deputatı Josefa Giacometti bütün maddələrin əleyhinə səs verib. Xanım deputatın fikrinə gəldikdə bu qanun layihəsi irəliyə doğru addım deyil, bu xovdur. Məqsəd konstitusiya baxımından əhəmiyyət daşımayan məsələləri rəsmiləşdirməkdir. Və elə yeri gəlmişkən Amerika Birləşmiş Ştatları rəsmiləri Moskva vilayətindəki Krokus City Hall'da planlanan terror aktı ilə bağlı bütün məlumatları Rusiyalı həmkarları ilə bölüşməyiblər. Bu barədə New York Times məlumat yayıb və bildirilib ki, səbəb Moskvanın Birləşmiş Ştatlar Kəşfiyyat Xidmətlərinin informatorları və onların kəşfiyyat üsullarını ifşa edə biləcəyinə dair narahatlığı idi. Vaşinqton və Moskva arasında düşmənçilik münasibətləri Amerika Birləşmiş Ştatları rəsmilərinin terror planı haqqında məlumatı paylaşmasına mane olub. Məsələ ilə bağlı jurnalistlərin suallarını cavablandıran Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Kremlin bu barədə məlumatsız olduğunu söyləyib. Gecə saatlarında Rusiya ordusu Ukraynaya pilotsuz uçuş aparatları və raketlərlə hücum edib. Əsas hədəf yenə də ölkənin energetika infrastrukturu olub və bir neçə vilayətdə dağıntılar qeydə alınıb, xəsarət alanlar da var. Ukrayna ərazisinə 4 saat davam edən hava hücumu zamanı 28 şahid dronundan 26-sı vurulub. Bu barədə Ukrayna hərbi hava qüvvələri məlumat yayıb. Dronlarla yanaşı ölkəyə raketlərlə də zərbələr indirilib. Zaporojda 5 fərdi ev dağılıb. 40-dan çox evə ziyan dəyib. Son məlumatlara görə 2 nəfər yaralanıb. Odessa-da şahid dronları energetika obyektini hədəfə alıb. Bu arada Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak cəbhədəki son vəziyyətlə bağlı açıqlama verib. Ön cəbhədə durğunluğun hökm sürdüyünü deyən Ukrayna rəsmisi bunu iki amillə əlaqələndirib. Podolyakın sözlərinə görə sanksiyaların tam olaraq işlənib hazırlanmaması Rusiyaya bu müharibəni 250-300 milyard dollar həcmində aktiv şəkildə maliyyələşdirməyə və əlavə silah sursat almağa imkan verir. İkinci amil kimi Mikhail Podolyak Ukraynanın yetərli qədər silahla təmin olunmamasını göstərib. Fərdə Abbasova, Rəşidə Zülfüqarova, ASTV Xəbər.
İsrail ordusu Qəzza zolağında hava və artilleriya zərbələrini davam etdirir. Əl-Şifa xəstəxanasının ərazisindəki əməliyyat zamanı öldürülən silahlıların sayı açıqlanıb. Yordan çayının qərb sahilində də vəziyyət gərgindir. Silahlı şəxs yoldan keçənlərə atəş açıb. İsrail ordusunun son sutka ərzində Qəzza zolağında Həmasa qarşı keçirdiyi 6 hava əməliyyatında 60-dan çox mülki şəxs həlak olub. Bu barədə anklavın səhiyyə rəsmiləri məlumat yayıblar. Partlayışlar nəticəsində 90-dan çox fələstinli isə yaralanıb. Münaqişə tərəfləri arasında əsas təmas nöqtəsi Əl-Şifa xəstəxanasıdır. İsrail ordusu səhiyyə kompleksi ərazisində davam edən məqsədli əməliyyat tədbirləri zamanı 200-ə yaxın silahlı radikalın məhv edildiyini açıqlayıb. Lakin 10 gündə hərbi əməliyyatların keçirildiyi xəstəxanada həyatını itirənlər təkcə Həmas silahlıları deyil. Səhiyyə rəsmilərinin sözlərinə görə şiddətli döyüşlərə səhnə olan tibb mərkəzində azı 200 mülki şəxs də həyatını itirib. Onlar evlərindən didərgin düşdükdən sonra bu tibb ocağına sığınan məcburi köçkünlərdir. Bundan başqa Qəzzanın mülki müdafiə qüvvələri də hücumlar nəticəsində 65 əməkdaşını itirdiyini açıqlayıb. Digər tərəfdən Qəzzada ölüm saçan tək şey döyüş sursatları deyil. BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Volker Türk'ün sözlərinə görə İsrail uzun müddətli mühasirədə saxladığı Qəzzaya qarşı əhalinin üzləşdiyi acılığı da silah kimi istifadə edir. Mühasirə ilə elan edilən kollektiv cəzalandırma müharibə cinayətinə bərabərdir. Buna bu cür yanaşmaq lazımdır. İsrail rəsmiləri isə BMT-nin ittihamlarını rədd edir. Tamamilə cəfəngiyatdır. Bunu demək tamamilə məsuliyyətsizlikdir. İsrail dünyanın və Amerika Birləşmiş Ştatlarının Qəzzadakı məsum insanlara göndərdiyi bütün yardımları qəbul edir. Ümumdünya Ərzaq Təşkilatının məlumatına görə İsrail ordusunun bombardımanları səbəbindən Qəzzanın şimalında əhalinin 70% kəskin acılıqdan əziyyət çəkir. 2 yaşa qədər hər 3 uşaqdan biri acılıqla üzləşib. Bildirilir ki, uşaqların valideynləri övladları ac qalmasın deyə günlərlə qida qəbul etmirlər. Dünyanın heç bir yerində bu qədər insan qaçılmaz aclıqla üzləşmir. Budur, Qəzza zolağında böhranın mərkəzindəyik. İnsanlar hər gün sağ qalmaq üçün ehtiyac duyduqları yardımı ümitsiz şəkildə axtarırlar. Bizim Qəzza şəhərinə və zolağın şimalına yetərincə çıxışımız yoxdur. Yordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. İsrail təhlükəsizlik qüvvələrindən bildirilib ki, Əl-Avca şəhərində hərbi geyimdə olan silahlı şəxs yoldan keçən avtomobillər və məktəbli avtobusunu atəşə tutub. Nəticədə 13 yaşlı yeniyetmə də daxil olmaqla 3 nəfər yaralanıb. Hücumun qeydə alındığı yolda nəzarət gücləndirilib. Əraziyə əlavə qüvvələr cəlb edilib. Xavər Əliyev, Xəzər Əbdüləliyev, Nuray Mustafa, Astev xəbər. Çində 2000 kilometrdən uzaq məsafədəki hava hədəflərini vura bilən idarə olunan Zenit raketi hazırlanıb. Uzunluğu 8 metr, çəkisi 2,5 ton olan yeni raket mobil qurğulardan buraxıla biləcək və o uzaq məsafədə uçan radiolokasiya təyyarələrini və bombardmançıları vurmaq üçün nəzərdə tutulub və raketin xarici görünüşü barədə dolğun məlumatlar yoxdur. Amma onun 2 il əvvəl hazırlamış Huitian 1 hiperses raketinə bənzədiyi güman olunur. Çinli ekspertlərin dediyinə görə yeni raket hələ ordunun arsenalına daxil olunmayıb, lakin qlobal və regional miqyasda sülh və sabitliyin qorunması üçün vacibdir. Taksilərin texniki göstəricilərinin daxili və xarici tərtibatına daha doğrusu dair tələblər təsdiqlənib və bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Tələblər nədən ibarətdir? Hansı avtomobillər taksi kimi istifadə edilə bilməz? Növbəti sujetdən bu barədə məlumat ala biləcəyik. Yalnız ağ və ya qırmızı. Ölkədə taksi mini avtomobilləri ağ və ya qırmızı rənglərdə olmalıdır. Bu, Nazirlər Kabinetinin təsdiqlədiyi müntəzəm və taksi mini avtomobili ilə sərnişin daşımalarında istifadə olunan avtonəqliyyat vasitələrinin texniki göstəriciləri daxili və xarici tərtibatına dair tələblərdə əksini tapıb. Tələblərə əsasən Avro 5 ekoloji standartına uyğun olan avtomobillər taksi kimi istifadə oluna biləcək. Dövlət qeydiyyat şəhadətnaməsində göstərilən buraxılış tarixindən 15 ildən artıq müddət keçən avtomobil nəqliyyatı vasitələri taksi mini avtomobilləri ilə sərnişin daşımalarında istifadə oluna bilməz. İyul ayının 1-nə qədər olan tələblər bu hissədə bu iyul ayının 1-nə qədər olan zaman kəsiyində yaşı 15 ildən köhnə olmayan
ve müvafiq salon tertibatına malik olan, yani müvafiq işıqlandırma, soyutma, isitmə sisteminə malik olan, ABS əyləc sisteminə də malik olan nəqliyyat vasitələri müraciət edərək, buraxılış kartı və vəsiqəsi alaraq bu fəaliyyəti davam etdirə biləcəklər. Qərara əsasən taksi mini avtomobillərinə bütün salonunu əhatə edən və qeyd aldığı məlumatları ən azı bir ay müddətində saxlaya bilən yaddaş qurğusu ilə təchiz edilmiş video kameralar quraşdırılmalıdır. Növbəti mərhələlərdə gələcəkdə taksi fəaliyyəti ilə məşğul olmaq istəyən sahibkarlar, yenə də sürücülər daha 1 iyuldan sonra tətbiq ediləcək, yəni 8 il yaş, avro standartlar və rəng standartlarında tələblərini nəzərə almasını tərəfimizdən xahiş edirik. Yeni qaydalar iyulun 1-dən qüvvəyə minəcək. Rəhlə Rafiq qızı, Kamran İsayev, Mətin Paşayev, ASTV Xəbər. Martın 28-də Gənclər və İdman Nazirliyi ilə İslam Əməkdaşlığı Təşkilatı Gənclər Forumu arasında Şuşa İslam Əməkdaşlığı Gənclər Paytaxtı 2024 beynəlxalq proqramının keçirilməsinə dair öhdəlik protokolu imzalanıb. Sənədi Gənclər və İdman Naziri Fərid Qayıbov və İslam Əməkdaşlığı Təşkilatı Gənclər Forumunun prezidenti Taha Ayhan imzalayıblar. Tədbirdən sonra mətbuat konfransı da keçirilib və onu da qeyd eləyək ki, İslam Əməkdaşlığı Təşkilatının 10-cu Gənclər Paytaxtı keçirilən Şuşa şəhərində İslam dünyası gənclərinin həyatının və inkişafının bütün sahələrini əhatə edəcək müxtəlif istiqamətlərdə 12-dən çox iri miqyaslı offline və online tədbirin həyata keçirilməsi planlanır. Bu il ərzində müxtəlif tədbirlər, beynəlxalq tədbirlər keçiriləcəkdir. Bizim gənclərimiz üçün də çox yaxşı bir şansdır ki, digər dövlətlərin gənclərlə yaxından tanış olub və bu, düşünürəm ki, bu əlaqələr onlara gələcəkdə ölkələr arasında əlaqələri qurmağa çox dəstək olacaq. Həm də bu yaxşı bir təcrübədir, yəni təşkilatçılıq təcrübədir bu bizim gənclərimiz üçün. Bizim ICVF-dəki təməl amacımız dünyadakı Müslüman topluluqları birbirlərə tanış kılmaq, birbirlərə arkadaş kılmaq, birbirlərini tanıyor olmalarını sağlamaq. Bu anlamda Şuşa'nın mesajını, Şuşa'nın barış mesajını biz dünyadaki tüm gençlerle buluşturmak istiyoruz. Ölkəmizdə vərəm xəstəliyindən əziyyət çəkənlərin sayında 2 dəfə azalma müşahidə olunur və son 7 ildə xəstəliyə yoluxma dinamikasında müsbət dəyişiklik var. Uşaqlar arasında xəstəliyə yoluxma 2019-cu ildə 12,8% idisə, 2023-cü ildə bu göstərici 9,5% təşkil edib və bu azalma tendensiyası ölkədə ümumilikdə epidemioloji proseslərin stabilləşməsini göstərir. 23-cü ilə bu rəqəm 28-ə çatır 100 min əhaliyə. 10 il bundan qabaq 2013-cü ilə 49-a çatırdı o rəqəm. Deyə bilərik ki, təxminən 2 dəfə vərəmlə xəstələnməyə 10 ilə bizim ölkədə azalıb. Xəstə qadınlarımızın sayı 3-də 1-dir, kişilərin sayı 3-də 2-dir. Vərəm sağalan xəstəlikdir. Böyük və Kiçik Qafqazın yüksək dağlıq ərazilərində aparılmış qar ölçmə işlərinin nəticələri yaxın günlərdə açıqlanacaq. Bu barədə ASTV Xəbərə Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev məlumat verib və onun dediyinə görə proses qar su ehtiyatlarının qiymətləndirilməsi məqsədi ilə aparılıb. Eyni zamanda Naxçıvan Muxtar Respublikasının Ekologiya Nazirliyinin mütəxəssisləri tərəfindən Şahbuz, Ordubad rayonlarının ərazilərində 5 qar ölçmə marşrutu üzrə qar ölçmə işləri aparılmışdı. Yəni burada əsas məqsəd çayların hövzələrində toplanan qar ehtiyatlarının müəyyənləşdirilməsi məqsədi ilə qar örtüyünün hündürlüyü, onun çəkisi ölçülmüş və hal-hazırda da qeyd edim ki, hesablama yolu ilə biz qarın sıxlığı və sululuğunu müəyyən edirik. Aprel ayının əvvəlindən artıq yaz-yay gürsüllük dövründə Respublikanın daxili çaylarında, o cümlədən transərhəd çaylar, Kür çayıdır, Aras çayıdır və Qanıq çayıdır, hansı ki bu çaylardan ölkə ərazisində daxil olan sululuğun axın proqnozu hazırlanaraq müvafiq dövlət qurumlarına təqdim olunacaqdır.
Və hörmətli tamaşaçılar, 051-511-1956 Aztavı xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif, elə iradlarınız barədə də bizə WhatsApp və Telegramdan məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Saadın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə. Sağ olun.